Təqvimdə bayram və həftə sonları qırmızı rəngdə vurğulanır. Nikol Paşinyanın yeritdiyi siyasət nəticəsində torpaqlarımız qızarıb, təqvimin qırmızı günləri isə qarıya çevrilib. Demək olar ki, bütün günlərimiz matəm günlərinə çevrilib. Bu barədə Ana Ermənistan Hərəkatının lideri Andranik Tivanyan öz Facebook sosial şəbəkəsindəki səhifəsində yazdı. Tivanyan qeyd edir ki, 4 il əvvəl Nikol Paşinyanın ölkəmizə gətirdiyi müharibə başladı. Onun səhv addımlarından istifadə edən Türkiyə və Azərbaycan hücuma keçdi. 4 il əvvəl Nikol Paşinyan şeir oxuyaraq Türkiyəni ermənilərin yeni soyqırımını həyata keçirmək niyyətində ittiham edirdi. İndi isə o velosipeddə gəzir, Erdoğanı görəndə isə sevinir. Ona görə ki, həyatına və tutduğu kürsüyə görə o Erdoğana borcludur. Erdoğan Paşinyana canını və kreslosunu verdi. Əvəzində isə qondarma arsaq və Ermənistanın gələcəyini təyin etmək hüququnu qazandı. Görünür, Erdoğan obrazlı şəkildə desək, Paşinyanın pasportunu da əlindən alıb və onu Türkiyədə cinsi köləliyə göndərilən insan haqları qurbanları kimi istismar edir. Nikol Paşinyan 2018-ci il mayın 9-da danışıqları pozmaq prosesinə başlamasaydı, 27 sentyabr 2020-ci il hadisəsində baş verməzdi. Sonra isə bir sıra xəyanətlər, axmaqlıqlar, intinalar, alçaqlıqlar və rüsvayçılıqlar silsiləsi baş verdi. İndi Paşinyan dırnaqarası sülh adı altında yeni 27 sentyabr hazırlayır. Bugün Nikol Türkiyənin cibində, Erdoğanın qucağındadır. Seçimimiz məhduddur. Pasportunu Erdoğana təhvil verən Nikol Ermənistanı Türk evinə doğru aparır. Bunun alternativi Ermənistanın müstəqilliyi və təhlükəsizliyi uğrunda mübarizədir ki, onun çərçivəsində real sülh və real inkişaf mümkündür. Ana Ermənistanın hamımızın səyinə ehtiyacı var.